Tarih İnstitü ve Asan Radyo təqdim edir. Azərbaycan tarixi. İlk yazı necə yaranıb? Bu sualımızın cavabını öyrənmək üçün mixi yazılar üzrə mütəxəssis Azərbaycan Milli Elmlər Akademiyasının Abbasqulu Ağa Bakıxanov adına Tarix İnstitutunun Azərbaycanın qədim tarixi şöbəsinin müdürü, tarix üzrə fəlsəfə doktoru, dosent Allahverdi Əlimirzəyevə müraciət etdik. Alim deyir ki, insanların ilk primitiv yazılarının məqsədi təsərrüfat həyatında baş verən önəmli hadisələri, icmanın gəlir və çıxarını, izafi məhsulun, işçi heyətinin, ev heyvanlarının sayını hesablamaq və qeyd almaq olub. Amerikada görkəmli bir aşırşunas var, Deniz Şmand Messerat. O xanım subut elədi ki, yazı ilkin formada nə şəkildi olub, nə təsvirli olub, onların heç bir əlaqəsi olub. O predmetli olub. O necə olub? Bu malları aparanlar orada hesabat verməli idilər axı. Məsəl üçün, gətirib 5 dənə qoyun. Ya deyək ki, 10 bardaq süd. Ya deyək ki, 5 kisə taxıl. Bunu nəsə qeydə almaq lazımdır. Bunlar qeydə necə alırlar? Cildən müxtəlif həndəsi figurlu predmetlər düzəldirlər. Məsələn, yumru formada, şar formasında, qövs formasında, kvadrat formasında, üç bucaq formasında, paxlafa formasında. Bəzilərinin üzərinə xüsusi cizgilər çəkirdilər. Belə figurların ən qədim nümunələri Anadolu'dan Hind çayı sahilinə qədər uzanan geniş ərazidə tapılıb. Qərb aləmində bunlara tokens deyirlər. Piktografik yazılar isə Şumerdə meydana gəlib. Eradan əvvəl 3-cü minilliyin ortalarından etibarən piktografik işarəli mətnlər vasitəsilə tarixi hadisələr, yəni müharibələr, tikintilər, tanrıların şərəfinə verilən qurbanlar və s. qeyd olunurdu. Eramızdan əvvəl 2400-cü ildən başlayaraq bu piktografik işarələr sadələşdirilərək cizgilər halında verilirdi. Qayanın üzərində Anubaninin təsviri olan yazının altında Edisoenin yazısı var, 2-ci Qotarzın yazısı var, o Parfiyan hökmdarı olub və başqa dövrün yazılardır. 5 yazı var ancaq olur. Yəni gördüyünə yerlərə yazardılar. Layihənin ideya müəllifi və prodüseri Emin Musəvi. Mətni hazırladı Ayda Eyvazlı, montaj Elton Əliyev, redaktor İlkin Kərimov. Tarix İnstitutu və Asan Radio təqdim etdi. Azərbaycan tarixi. Baş məsləhətçi akademik Yaqub Mahmudov.